Hər kəsə salam. Xırda doğranmış çiyələyin üzərinə nişasta və şəkər tozu əlavə edib, orta istilikdə piltənin üzərində qatlaşana kimi bişirirəm. Unun üzərinə şəkər tozu və vanil əlavə edib qarışdırıb, sonra donmuş yağı əlavə edib, xırdalayıb uma covuram. Hazırlanmış kütlənin üzərinə qabartma tozu, yumurta və süd əlavə edib xəmir yoğururam. Xəmirin 1/4 hissəsini kənarda gözlədib, qalan hissəsinə təxminən diametri 30 sm olaraq yayıb, üzərində 26 sm olan qapaqla cız çəkirəm və kənarlarını göstərdiyim kimi büküb içliyi yerləşdirirəm. Qalan xəmiri yayıb üzərinə hamarlayıram. Yumurta sarısı və südü qarışdırıb üzərinə çəkib, öncədən isladılmış 200 dərəcəlik sobada təxminən 18-20 dəqiqə bişirirəm və hazır olur. Hələlik.